Hətta otlanma yarışları yekunlaşdı. Orada artıq mənə gəlir ki Murad Ağarzayevin nəticəsini gözləyirik və daha sonra artıq Bəli, ümumi nəticələrə diqqət yetirmək vaxtıdır. Təbii ki idmançımızın nəticəsindən sonra. Onsuz da fikrimcə 2-3'lük bəllidir orada. Birinci yerdə Çin idmançılarıdır. Rongbiliu 15.133 xalla yarışların qalibi oldu dayaqla tullanmada. Onun əmyirlisi Yixiao He 14.866 xalla ikinci oldu. Və 14.330 xalla Yudenkov Dördüncü pillədədir. Hə, xeyr, üçüncü yerdə Yaponiyalıdır, özür istəyirəm. Yaponiyalı idmançı, bəli, Çin və Yaponiya. Shogun Nomura. Paralel qollarda medalı qazanan ölkələr Çin və Yapon gimnastları olurlar. Hal-hazırda ekranlarda Murad Ağarzayevı görürük, öz nəticəsini gözləyir. 12.600 toplayır. Və 8-ci pillədə yer alır. Təsnifatda olduğu kimi finalda da 8-ci yer. Dayalı tullanma yarışlarında vəziyyət necədir? Son idmançı Tiasa Kiselevin çıxışı nəyisə dəyişə bilərmi? Hal-hazırda orada 13.666 xal topladı. Avstraliya təmsilçisinin orada üstünlüyü var deyəsən. İkinci cəhdə uğursuzluq. Olur, təbii ki, heç bir gimnast sığortalanmayıb belə uğursuzluqlardan, səhvlərdən. Düşməsi ümumiyyətlə ayaq üstü olmalı, salta düzgün yerinə yetirilməmişdi.